Hər vaxtınız xeyir, əziz həmvətənlər. Mən Nurməmmədzadə Əvəz İbrahimoğlu Xaçmaz rayonunun Xudat şəhərinin Güngüz İbrahim 5 ünvanda yaşayıram. 3 il bundan qabaq şəhid olmuş İbrahim Nurməmmədzadə İbrahimin atasıyam, valideynim. Mənim narazıçılığım bizim Xudat İnzibatı Ərazi Vahidinin sədri Akif Mərdanov cənablarındandır. İl yarım bundan qabaq gedib ona müraciət eləmişdik həyat yoldaşımla. Xahiş eləmişdik bizi bir bağçaya və yaxud başqa bir yerə işə düzəlməyə köməkli göstərsin. Bu il yarım ərzində 4 dəfə onun yanına gedib gəlmişim. Hər dəfə deyib ki, əlaqə saxlayın, baxar o. Bu yaxınlarda eşitdik ki, təzə bağça tikilir, istifadəyə veriləcək may ayında. Getdik onun yanına, xahiş elədik ki, o bağçada həyat yoldaşım üçün şəhid anası iki doğmasını bu vətən üçün şəhid vermiş ananın, qardaşı şəhiddir, balası şəhiddir. Orada bir işə düzəlməyə köməkli göstərsin. O da dedi ki, baxar o. Bu yaxınlarda eşitdik ki, may ayında həmən bağça istifadəyə verilir. Aprelin axırında mənim həyat yoldaşım, şəhid anası, şəhid bacısı, Nurməmmədzadə Nəzakət Süleyman qızı getdi onun yanına ki, desin ki, bəs o bağçaya işə düzəlməyə. O heç onu qabul eləməyib. Mavini keçib onun yanına, sədrin yanına çıxıb gəlib deyib ki, sizin üçün işsad yoxdur. O da deyib, axı, bizə söz vermişdi Akif mənim. Gözləyib bir yarım saat, bir təhər axı onunla əlaqə qura bilib. Deyib ki, baxıq, siz söz vermişdiniz o bağçaya işə düzəlməyə. Mən xüsusi bir iş istəmirəm orada. Təmizlik işləri var orada, uşaqlardır, işləyərəm, biraz maaş alaram, evə kömək eləyim dəyər. O deyib ki, yoxdur iş yerləri, dolub. Onda bu deyib ki, bəs bizim prezidentimiz, vitsi Mehriban xanım, şəhid ailələrə yaxşı münasibətdədir. Siz niyə belə münasibətdəsiniz? Mən ona şikayət eləyəcəm. Ərzə yazıb sizdən şikayət edəcəm. O da deyib ki, get kimə istəyirsən, deyəm. O da çıxıb gəlib evə. İndi mən müraciət eləyirəm. İndi kim baxacaq bu mənim bu müraciətimə? Aidiyyəti orqanlar. Ola bilsin, prezident özü də baxsın. Ya Mehriban xanım, çox xahiş edirik. Bu, biz dəfələrlə prezidentimizi tədbirlərdə, müşavirələrdə bu dövlət məmurlarının vətəndaşlarla kobud rəftar etdiyini deyib. Bax, bu bir nümunədir. Çox xahiş edirik sizdən. Bu, bir də çox xahiş edirik sizdən, buraları nəzərə alasın. Bu, birinci səfərdə gəl bu Akif Mərdanın köbutluğu. 3 il bundan qabaq mən onun yanına getmişdim. Şəhidin məzarının üstünün götürülməsinə köməkli itmini xahiş eləmişdim ondan. O mənə dedi ki, səni kim mənə üstümə göndərib? Sonra qayıtdı ki, sənə hökumət pul verib ki, mən bildim ki, bu qampulu dediyimiz suğorta nəzərdə tutur. Bu, belə lazımsız sözlər danışdı. Bu, çox kobudluq idi vətəndaşlarla. Onun qabılına düşmək həddən artıq çətindir. Birinci gərək mavinindən görüşəsən. Əvvəllər də orada işləyiblər. Murad müəllim işləyib. Ondan sonra Ələkbər müəllim işləyib. Biz gedirdik onun yanına istəyən vaxtı, qapını döyürdük, icazə alıb keçirdik yanına, sözümüzü, dərdimizi deyirdik, ya düzəlirdik, ya düzəlirdik. İndi bu gələn kimi qapıya polis qoyub, mavilinə gərək deyəsən, sonra içəri keçəsən. Özü də bu nə sözdür? Bu şəhid anası deyir ki, mən prezidentə Mehriban xanımı şikayət eləyəcəm. Deyir, get kimə istəyirsən, deyir. Get kimə istəyirsən şikayət. Bu hökumət belə mi sarsılıb, bu məmur bələnçik kobud şəkildə cavab verir şəhid anasına? Özü iki doğmasını
şəhid vermiş bir anaya, balasını, qardaşını. Çox xahiş edirəm, adiyyət orqanlar, mənim həyat yoldaşım, şəhid anasına köməklik görsətəsiniz. O özü, Akif Mərdanov, həmən belə işlərə şəxsən özü nəzarət edir, özü işə götürür. Hə. Mən bilmirəm, orada işləyənlər hansı keyfiyyətlərinə görə onları götürür işə. Hansı kateqoriya nümayəndələridir? Bu şəhid anasına hörmət eləməyəndə. Mən başım çıxmır. Yəqin orada hansısa bir maraqlar var yoxsa. Nə var? Mən onu dəqiq deyə bilmərəm. Elə belə işidirəm oradan buradan. Hə. İndi mən bir sual vermək istəyirəm. Bu vətən üçün, bu torpaq üçün iki şəhid vermiş anaya iş yeri düşür ya düşmür? Çox xahiş edirəm, köməkli görsədəsiniz. Sağ olun.